Hər vaxtınız xeyir olsun. Mən bu gün hazırladığım 50 yaşlı jubiley tortunu sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, bu cürə sadə və gözəl tortun hazırlanmasını siz də çox bəyənəcəksiniz. İndi isə keçək tortun hazırlanma qaydasına. Tortumuz qırmızı məxmər tortudur. Biskvitin hazırlanma qaydası kanalımda var, xanımlar. İndi isə hazırladığım biskviti formaya töküb, əvvəlcədən isidilmiş sobaya qoyuram. Sobanın dərəcəsi 220 dərəcədə yarım saat boyunca bişir. Bişdikdən sonra formadan çıxardım. Nənələrimizin üsulu ilə bu qayda ilə sapla kəsirəm. Bıçaqla da kəsmək olar. Hasan yolunu sizlərə izah etmək üçün sapla kəsdim. Hazırladığım biskvitləri isə indi yığıram. Biskvitləri 20 diametr olan formada yığıram. Dairənin içərisinə blonka qoyub kəsmiçili krem əlavə edirəm. Kremin üzərinə konfütü də əlavə edə bilərsiniz. Qoz ləpəsi, fındıq ləpəsi istəyə görə ürəyiniz istədiyiniz hər hansı bir çərəzdən istifadə edə bilərsiniz. Mən klassik hazırlayıram bugün. Müştərinin istəyinə görə. Tortu yığıb bitirdim. Üzərinə salafan keçirdirəm ki, iyi çəkməsin. Nə qədər olmaya, xadenik də digər ərzaqlar da olur. Söz yox, mən iki xadenikdən istifadə edirəm. Sizlər üçün izah etdim ki, bu qayda ilə üzərini örtə bilərsiniz. Sonra isə tortun kənarlarını açıb tortu qanaşlayıram. Tortu mən axşamdan yığmışdım. Tort özünü səhərə qədər soyuducuda tutmuşdu. Üzərini kənarlarını qanaşlayıb soyuducuya yerləşdirirəm. Qanaş ən azı soyuducuda tortun üzərində 40 dəqiqə, yarım saat boyunca qalmalıdır ki, bərkisin, üz qat kremini çəkərsəm bir problem yaratmasın. İndi isə üz qat kremini çəkirəm. Üz qat kremi qaymaqlı kremdir. Bir damca sirin rəngi əlavə edirəm. Yasəmən gülü rəngi. Belə bir açıq rəngi alınır. Hər bir tərəfini spatula ilə kremləyirəm. Sonra spatula ilə hamarlayıram. Yenə də deyirəm, xanımlar, Azərbaycanda əgər yaşayırsınızsa, hökman deyil, qaymaqlı kremdən istifadə edə bilərsiniz üzərini örtmək üçün. Şanti krem alın, şanti kremlə də istifadə edin. Çox gözəl, mükəmməl bir kremdir. Hər bir tərəfini artıq gördüyünüz kimi kremlədim. Boş qalan yerlərə yenidən krem doldurub hamarladım. Krem hopla kremidir. Üzərinə örtdüyüm krem. Tortun hər bir tərəfi ideal bir formadadır. Tortu soyuducuya yerləşdirib, tortun üzərinə yerləşdirdiyim dekoru hazırladım. Dekorlar, şokoladlı dekor olacaq. Şarları bir-birinə isidəndən sonra yapışdırıram. Belə bir şar forması alınır.
Hökman deyil, ağ şarlardan istifadə edə bilərsiniz. Digər açıq şokolad, tünd şokolad, əlinizin altında hansı şokoladdan varsa onunla da şarik hazırlaya bilərsiniz. Sonra onsuz da şarlar zərlənəcək. Şarların rəngi önəm daşımı, yenə dediyim kimi zərləndikdən sonra heç bilinmir də. Tortu bu qayda ilə dekorlayıram. Tortun kənar hissəsinə də şar əlavə edirəm. Üzərinə qızımızın ürək sözlərini yerləşdirirəm. Qız xanım öz atasına hədiyyə edir bu tortu. Fidan xanım. İndi isə şarları gördüyünüz kimi kandürünlə zərləyirəm. Mən qızılı kandüründən istifadə edirəm. Kandürünə biraz spirt qatıram. Spirt tez uçur. Yayılmır. Su və yaxud da yağdan istifadə etmirəm. Şarların hər bir tərəfinə zərləyirəm ki, gördüyünüz kimi gözünüzün qarşısında necə dəyişdi, gözəl bir tort alındı. Yazıların da üzərinə kandürünlə zərləyirəm. Tortun kənarlarına da qızılı kandürün çəkdim. Tam möhtəşəm bir tort alındı. İnanıram ki, çox siz də çox bəyəndiniz. Budur, şarları rənglədim. İndi də dediyim kimi tortun kənarlarını da qızılı rəngə çəkirəm. Üzərinə xırda mirvarilər də əlavə etmək olar. Daha da gözəl görsənəcək. Tortun çəkisi xanımlar 2 kilo 100 qramdır. Dediyim kimi 20 diametr olan formada hazırlamışam. Hündürlüyü 11 santimetrdir. Üzərinə şokoladdan hazırladığım 50 rəqəmi də yerləşdirdim. Belə bir gözəl tort alındı. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Yenə də deyirəm, like düyməsini basmağı unutmayın. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.